Azərbaycanda Vətən müharibəsindən sonra şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olanların mənzil və fərdi evlə təminatı 5 dəfə genişlənib. Bunun Sosial Xidmətlər Agentliyinin 2023-cü ilin yekunlarına həsr olunan mətbuat konfransında qurumun idarə heyətinin sədri Vüqar Behbudov dedi. Post-müharibə dövründə müharibə ilə əlaqədar əlilliyi olmuş şəxslər və şəhid ailələrinə 6000, ümumilikdə isə 14800 nəfər bu kateqoriyadan şəxslər mənzil və fərdi evlərlə təmin olunmuşdur. Müharibə əlilləri və şəhid ailələrlə yanaşı Çernobıl AES-də əlilliyi olmuş hadisələrin aradan qaldırmasının yanı bağlı əlilliyi olmuş şəxslərin də mənzil təminatı agentlik tərəfindən həyata keçirilir. Və bu proqram 2021-25-ci illəri əhatə edir. Və 2021-ci ildə 271 nəfər, son 3 ildə isə 400-dən çox Çernobıl hadisələri zamanı əlilliyi olmuş şəxslər mənzillərlə təmin olunmuşdur. Vüqar Behbudov qeyd etdi ki, 2023-cü ildə 150, ümumən ötən dövrdə müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə 7600-dən artıq avtomobil verilib. Müharibə ilə əlaqədar əlilliyi olmuş bütün şəxslər növbədə olanlar avtomobillə artıq təmin olunmuşdur. 2023-cü il ərzində vətən müharibəsi əlilləri, əlilliyi olan digər şəxslər də daxil olmaqla 2510 nəfərə sanatoriya kurortifikasiyası verilmişdir ki, onlardan 303 nəfəri şəhid ailələri üzvləridir. 2023-cü ildə 2714 şəhid ailə üzvünə vəsiqəsi şəhid ailə üzvü vəsiqəsi hazırlanmışdır və həm agentliyin filialları, həm dost mərkəzləri tərəfindən həmin şəxslərə təqdim olunmuşdur. Agentlikdə yaradılan şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olan müəyyən edilmiş şəxslərlə iş şöbəsi bu kateqoriyadan olan vətəndaşlarımıza daha operativ xidmət göstərməsini təmin edir. Agentliyin idarə heyətinin sədri bildirdi ki, 1827 şəhid ailəsi və 506 müharibə ilə əlaqədar əlilliyi müəyyən olunan şəxslərin ailələrinə ziyarət təşkil olunub və həmin görüşlər davamlı xarakter daşıyır. 2023-cü il ərzində Sosial Xidmətlər Agentliyi tərəfindən 5483 nəfərə evdə səyyar sosial məişət xidməti göstərilmişdir. Onlardan 4955 nəfəri axıl, 528 nəfəri yaşı 70-dən aşağı, lakin əlilliyi olan şəxslərdir. Ümumilikdə xidmət göstərilən şəxslərdən 4235 nəfəri qadın, 1248 nəfəri isə kişi olub. Qeyd olunan dövrdə xidmətə cəlb edilən vətəndaşlarımızın 803 nəfəri əlilliyi olan şəxslərdir. İdarə heyətinin sədri sonda vurğuladı ki, Sabunçu, Suraxanı və Qaradağda yeni sosial xidmət mərkəzləri, həmçinin Ağdam, Hacıqabul və Göyçayda 18 yaşa qədər əlilliyi olan şəxslər üçün yeni mərkəzlər yaradılacaq.